Salam uşaqlar, montajda Nihat Əliyevin loxuyam. Amma realda lox. Tamam elə Azərbaycanın ən yaxşı kanalı. Ekspert kanalı zor. Salam dostlar, necəsiz? Nəsə? Hamza salam dostlar. Hər kəs salam dostlar, mən Samir. Hamı bize yakın olsun, içine azarım olsun. Çox çətin, çox belə qəribə hisslər keçirirəm. Sanki ilk dəfə YouTube videosu çəkirəmmiş kimi hiss edirəm. Bilirsiniz necə uşaqlar? Qəbullanmışam artıq. Trenddən düşdüyümü, baxışların hakim olmadığımı, asqıran kimi trendlərə düşə bilmədiyimi, canlı yayınlarıma minlərcə insanın girməyəcəyini, videolarımın yüz minlərcə izlənməyəcəyini artıq qəbullanmışam və bunu necə düzəldəcəm haqqında özümə çoxlu suallar vermişəm. Bəli uşaqlar, unuduldum. Bir çoxlarınız bəlkə də bu videoya baxanda sən video haralardaydın, neynirdin, bir çox suallar alıram, sən niyə TikTokda canlatırsan, sən niyə TikToka düşdün, eləmə sağır, sən bu deyilsən, YouTube'a qayıt, zot, və baxır. Bir çoxla SMS alıram mən. Hal-hazırda kamera qabağında daha xoşbəxtəm. İlk dəfə həyəcanlı danışa bilmirəm. Ay, çınazır. Uşaqlar, bu sözü demək istəyirəm, nə olar. Video like atıb kanala abunə olmağı unutmayın. Ay. İnanın ki, sizlər üçün çox darıxmışam. Əslində bir stimul olmaq üçün bir video çəkmək qərarına gəldim. Ağlımda bir çox ideyalar var YouTube'a qayıtmağımla bağlı. Çox düşünmüşəm. Ümumiyyətlə YouTube'un hal-hazırda keyfiyyət standartlarına cavab verəcək hər bir aparatura, kompüter, səs kartları, çəkiliş üçün avadanlıqlar hər birisi əlimdə olduğu halda YouTube'a qayıtmırdım. Hətta əvvəlkindən daha keyfiyyətli nələrsə çəkə biləcək bir konuma, lokasiyaya gəlmişəm. Lakin YouTube'a addım ata bilmirdim. Çünki bilirdim ki, artıq o deyiləm. İçindən zarımçılar. Sizlərə səslənirəm. Bəlkə də aranızda bu videoya baxanlar, bəlkə də heç baxmayacaq olanlar var. İçinə Azarın ailəsində nə qədər insanlar var ki, artıq böyüyüb. Hətta evlənənlər belə var. Məni toyuna çağıranlar oldu ki, mənim deməli videolarımın live streamində orada chatdə tanış olan 2 insanın toyuna getmişəm mən. Bu hisslər bölünməz hisslərdir. Bir müddətdir TikTokda canlı yayınlardayam və burada çəkdiyim əziyyətin qat-qat azını çəkərək daha çox pul qazanırdım deyə YouTube'a qayıtmağı düşünmürdüm. Amma artıq gördüm ki, özümü tapsam da kütləmi itirdim, izləyicilərimi itirdim. Hətta istəsəniz əgər yenə canlı yayınlar açıram oradan. TikTok adım burada bilmirəm, bu söz üstündə darıxmışdım. Buradan birdən çıxdı. Əgər izləmirsinizsə gəlib canlı yayınlarıma baxa bilərsiniz. Mən orada da tək qoymaya bilərsiniz. Sizdən sadəcə bir xahişim var. Keçmişdə YouTube'da məni izləmiş kəslər, hər kəs bu videonu Instagramında, story'də paylaşıb məni tag eləsin. Hər kəs görsün ki, qayıtmışıq. Ən azından sizdə əhatəvizdə ən az bir dəfə olsun videomu izləmiş biriləri vardır əlbət. Başqa bir ölkədə olsaydım, bəlkə də dünya standartlarına cavab verən bir YouTuber ola bilərdim. Bəlkə də çakma bir Mr. Beast ola bilərdim, amma hal-hazırda hələ ki bu otaqda sizlərlə YouTube'a bir geri dönüş cəhdində görünəcəm. Əgər videolarda əvvəl kimi aktivliyi bərpa edə bilsək, əgər mən köhnə sahil ola bilsəm, çox mükəmməl bir YouTube videolarla qarşınızda olacağam. Biraz rəsmi danışıram, səmimi olmaya bilərəm. Bu video YouTube içeriği deyil. Bu video sizlərlə danışmaq üçün çəkdiyim bir videodur. Əvvəlki mən ola bilməyəcəm, düz, amma əvvəlkindən daha yaxşı olacağam. Darıxmışam sizlər üçün uşaqlar. YouTube'dan getmə səbəbimi bilənlər var, bilməyənlər isə Instagramda son postumun altına baxa bilər, orada açıqlama vermişəm. Instagramda məni izləyənlərdən də bilənlər var ki, mən YouTube'a video atacağam. Bəli uşaqlar. Ümumiyyətlə sosial mediadakı öz hakimiyyətimizi itirmişik. Yatmağımız kifayət idi. Instagramda hər birinizi bu videonun story atanda görmək istəyirəm. Hər zaman dediyim kimi siz mənim ürəyimsiz. Gələn videolarda görüşənədək yeni videolarımızda ola bilsin izləyicilərimizdən uduşlar qazanan oldu və s. əlaxır. Sizi çox sevirəm. Yaxşı ki varsınız. Kanala abunə olmağı unutmayın. Köhnə izləyicilər bilir, bilməyənlər üçün hamı bir yerdə. Kanala abunə ol. Çox darıxmışdım. Kanala abunə ol.